işgalçılarının Şarkı Türkistan'da milyonluğun kişinin lagırlığa kamabilişi dünya cemaatçilikinin dikkatini tartıvatkan bir vaqtta tekamo vahşi bir iş oturga çıktı. Kök Bayrak Toğrı'nın haber kılışça, işgalçı Xitay Şarkı Türkistan'da Müslümanların organlarını oğurlap, ulanı halal adam organı talep kılgan Ərəb ləgi satkan. Bunundan burun, Avustraliyalı tətqiqatçılar Xitaydaki organ yetkəş məsəlisi haqqıdaki tətqiqatda ölümge hüküm kılınğa məhbuslarının organlarının ulanın razılığı ilinmasın, elib ilinğanlıqını bayqıqan. Kazakistan Prezidenti Nursultan Nazarbayev istifa verip 3 gündən kən Kazakistanın 2 çox şəhərdə namayiş ötküzgən 10 neçə nəfər öhdəçi qolğa ilindi. Muaqqat prezidentliyi təyinlənən sabiq parlament başlığı Kazım Tokayevnin ornığa Nazarbayevnin qızı Dariga Nazarbayevnin sayılışı öhdəçilərin tənqidik uçurdu. Paytaxt Astana və Almutu şəhərlərdə toplanğan az sanlıqlı namayişçilər Astananın namının Nursultanğa özgərtilişigə qarşı ikənlikini bildirişdi. Xitayın şərqidəki Jiangsu ölkəsində zavodda partlaş yüzbədi. Dairlə partlaşda 47 kişinin ölgənliyini, 640 kişinin yaralanğanlığını bildirdi. Bu xil vəqələrin köpəyişi xalqın narazılığını qozğamaqda. Xitay rəisi Xi Jinping mu alaqadar orqanlar və dairlərdən vəqəyə ciddi muamil qılıb savaq elişini tələb qıldı. Xitay gəsinin xəbər qılışca 30 xildən artıq ximilik maddə işləb çıxırıldığı bu fabrika bunun burumu ağaqlandırış quçurğan və qayda düzümgə xilaflıq qılğanlıq üçün cəzalanğan. İsrail Golan İgizlikiga igilik hüquq ilan qılğandan keyin Rusiya prezidenti Putin ciddi xavfsizlik yığını açdı. Kremlin sarayının bayanatçısı Dmitri Peskov yığında Otur Şərqinin növbətdəki vəziyyətinin müzakirə qılınğanlığını bildirdi. Ve rayondaki tamponsuz vaziyet ve ciddiçiliknin hal kılış musabısı bilen alaqadar devletlerinin namuvapıq hareket ve bayanatları bilen küşkürtülmesi ki gerekliliğinde ekledi. Afrika'da 100 bəyge ayırplan vəqəsindekin Boeing şirketinin Hindonoziya devlet avasiya şirketi bolğan Garuda Hindonoziya bilen bolğan toxtami bikar kılındı. Yakınca 6 yılda Boeing 737 Max'ı münasiyetlik 2 ayırplan vəqəsi 100 bəygən bulup, cəmi 346 kişi qaza qılğan. 10 martda Efopiyanın paytaxtı Addis Ababa aydromada yolga çıkan ayırplan 6 minutdan keyin düşüb getdi. Ayırplandaki 157 kişinin hamısı qaza qıldı. Ölgənlər arasında 33 dövlətin fuqraları bar idi. Dairlə bu vəqənin Amerika'nın en çok rakibi bolğan Xitay'nın Amerika'ya karşı ilip bargan iqtisadi hücumu buluşu mümkünlüğünü bildirdi.